oğlanın fərqi. Oğlan münasibətdə, yəni qızla biraz dalaşan kimi küsər, ya blok atar, ya da ki trip atar, yəni özünü sərgiləyər. Kişi isə küsməz. Məsələnin həllini tapmağa çalışar və məsələnin kökünü tapar, araşdırar və barışar. Trip falan atmaz. 2. Qadının hər hansı bir çətinliyi, dar günü olanda ona deməz ki, hə inşallah işləyərsən düzələr, lazım olar, istəsən lazım olsa sənə kömək eləyərəm kimi cümlələr istifadə edəməz. Lazım olsa da, olmasa da o qadına maddi mənəvi dəstək olar. Yanında olar. Da soruşmaz. Nəyəsə ehtiyacın var. Nə olsa bu qadın utanacaq deyəcək ki, yox çox sağ ol. O, yəni kişi qadına kömək eləyəndir. 3. Kişi qadını yalandan bunu geyinmək olmaz, onu geyinmək olmaz, saat niyə gec yatmışsan, niyə belləmsən, yerli yersiz qısqanmaz. Elə hərəkət eləyər ki, qadın ondan çəkinər və ona uyğun hərəkət eləyər. Yəni, əsil kişi özünün xarakterini qoruyan, xarakterini qadına başa salan, izah eləyən varlıqdır. Yoxsa bəzi oğlancıqlar kimi, oğlan çıxazlar deyə, onlar kimi yalandan özlərini görə qısqanan kimi göstərənlər deyil. Əsil kişi qısqanmağını belə xarakterində göstərər və qadın ondan çəkinər, sözün dilində yox, sözündə əməl eləyəndir. Bu qədər.